Salam, hörmətli tamaşaçılar. Antivirus efirdədir. Bugünkü mövzumuz beyin qan dövranımız sistemi xəstəliklərindən olan insultlar barədədir. Mövzu çox aktualdır. Mövzunu əlaqədar Bioloji Təbabət Klinikası nevroloqu Mirzə Qaraşovu efirə dəvət etmişik. Həkimimizi salamlayırıq. Çox sağ olun, doktor. Mən sizi həm də tamaşaçıları salamlayıram. İndi siz yaxşı olarım, işəmik insult. Bu insultu törədən səbəblər barədə bizə, tamaşaçılarımıza məlumat verin. Yəni, əsas faktorlar, əsas hansı xəstəliklərdən bu insult əmələ gəlir? Bəli, biz bilirik ki, insult bir artıq fəsadlaşıb bu. Bəli. Çox yaxşı xatırlatdığınız vaxt doktor. Bugün nevroloqları insultların özündən çox insulta gətirib çıxaran xəstəliklər narahat edir. Çünki insultyonu xəstəlikləri müalicə eləmək, insultun özünü müalicə eləməkdən qat-qat asandır. İnsultu risk faktorları iki əsas qrupa bölünür. Birinci, modifikasiya olunmayan, ikinci, modifikasiya olunan. Modifikasiya olunmayan, yəni dəyişilə bilməyən risk faktorları. Bu, yaşdır, cinsdir, irqdir, genetikadır. Bu, bizi deyim ki, o qədər maraqlandırmır, çünki biz onu dəyişə bilmirik. Bizi əsas maraqlandıran, modifikasiya olunan, yəni dəyişilə bilən risk faktorlarıdır. Burada əsas etibarilə, birinci, arterial hipertenziyalar, abdominal piylənmə, az hərəkətlilik, sonraki yerlərdə dislipidemiya, siqaret çəkmə, ürək xəstəlikləri, ürək xəstələrinin içində xüsusən səriz aritmiya, ürək qüsurları, qapaqların üzərində aparılmış əməliyyatlar bu insult önü xəstəlik hesab oluna bilər. Yəni, bunlar insulta gətirib çıxaran xəstəliklərdir. Yaxşı vurguladınız ki, insult özü bugün çox aktual bir problemdir. Niyə aktualdır? Ona görə ki, ölüm faizi həddən artıqdır. Bir də ona görə ki, ölənlər nəsirət deyil, xəstəxanaya çatdırılmadan ölür. 54%-ə qədər belə məlumat var ki, stasionardan kənarda ölür insult xəstələr. Ona görə insulta qədər ki, xəstəlikləri bilmək, insultun ilkin əlamətlərini bilmək daha vacibdir. Nəinki, sonrakı dövrün, yəni insult baş verdikdən sonra onun müalicəsi, onun fəsadlarının müalicəsi və s. Ümumiyyətlə, biz bilirik ki, yaş artdıqca bu insultun xəstəlik fəsadlaşması çox olur. Yəni, qan təzyiqinin yüksəlməsi ilə əlaqədar, aterosklerozun xəstələrdə, şəkərli xəstələrdə. Yəni, bu insult olub, bir var ki, xəstənin özündən asılıdır bu. Yəni, xəstə özü sağlam həyat tərzi keçirmir, xəstə və dediyimiz kimi qidalamasına fikir vermir, vaxtı-vaxtında dərman preparatlarını, yəni təzyiq əleyhinə dərman preparatlarını qəbul etmir və hesab edir ki, qan təzyiqi artıq bu gün yaxşıdırsa, səhərçi gün bu dərmanı içməyə bilər və belə olan tərzdə, xəstələr nə etməlidir ki, yəni bu ağır bir xəstəliyə düşər olmasınlar. Yəni insultun olması xəstə üçün problem yaratmır təkcə. Bu ailə üzvləri üçün də problem yaradır. Ona görə də bu insult özü tibbi problem yox, bir sosial problemdir. O baxımdan siz nə məsləhət görərdiniz həmin xəstələrə? Yəni təzyiqi yüksək olan xəstələrə, uzun müddət çəksə artıq olan xəstələrə sizin məsləhətiniz nə olardı? Çox yaxşı vurğuladınız, vaxt doktor. Ümumiyyətlə insultun olan xəstəliklər olan şəxslər bilməlidirlər ki, bugün bu xəstəliyi müalicə elətdirməsələr sabah daha güclü bir problemlə qarşılaşacaqlar. Ola bilər ki, xəstə deyər ki, bəli, mən bugün maddi vəsaitim imkan vermiş ki, mən arterial hipertenziyanı müalicə edim. Yəni, qan təzyiqi xəstəliyini müalicə edim. Amma inandırım sizi ki, insultun bir həftəli reanimasiyasının pulu, o bütün ömrü boyu arterial hipertenziyasının lazım olan dərman maddi vəsaitdən qat-qat artıq maddi vəsait tələb olunur. İkinci bir şey deyim, az hərəkətlilik. Az hərəkətlilik üçün isə bunun üçün pul lazım deyil. Bu xəstənin özündən asılıdır. Yalnız sırf xəstənin özündən asılı olan bir problemdir. Bunun üçün heç trenajor zalda, üzgüçülük hovuzuda bunlar da lazım deyil. Buna yalnız istək lazımdır. Xəstə, bugün insult önü vəziyyətdə olan xəstə, özü də xəbərdarlığı olunmuş xəstə bilməlidir ki, sabah o insult keçirəcəksə, ümumiyyətlə, insultlardan sonraki əlillik mütləq kənar yardıma ehtiyacı olur həmin adamların, adi digər əlillərdən fərqli olurlar. Yəni, bu sabah insult keçirəcəksə, əgər sağ qalacağı halda bunun o qədər qohum-əqrabası lazımdır ki buna. Özü də canı yanan qohum-əqrabası ki, bunun yeməyini versin, paltarını geyindirsin. Qayrı göstərsin bunu. Bəli, bu əmin o canı yanan qohum-əqrabasına yük olmaq istəmirsə, bugün bir həblə
nəzarət oluna bilən arterial hipertenziyasını saxlayıb insult eləməsin. Bugün o abdominal piylənməsini çalışsın ki, azaltsın, hərəkətini artırsın. Burada sağlam həyat tərzi üçün deyim ki, insanlara bəlkə də çox şey lazım deyil. Yalnız istək lazımdır. Sağalmağa, xəstə olmamaq istəkçisi. Vəssalam. Elədir. Burada xüsusilə qidalanmanı mən istərdim ki, əlavə eləyəm ki, bu qidalanma faktoru biz bilirsiniz, bilirsiniz ki, bioloji təbabət klinikasında əsas sağlam həyat tərzinə fikir verilir. Yəni, orqanizm sağlam olması üçün o sağlam qidalanmalıdır, sağlam həyat tərzi keçirməlidir. Burada qida faktorunun birinci növbədə rolu çox böyükdür. Və bu saat görürsən, xəstəliklər artır. Yəni, statistik məlumata görə əhalinin 25-30%-in çəkisi artıqdır. Cavanlar arasında bu xəstəlik çox artır. Yəni, bu bir siqnaldır ki, gələcəkdə bu xəstəliklərin artma faizi çoxalır və xüsusilə statistik məlumat göstərir ki, cavan adamlarda bu saat damar sistemi xəstəlikləri, istər ürək damar, beyin, qan dövran sistemi xəstəlikləri artır. Yəni, qida faktorunu xüsusilə qiymət verməkdir. Bu xəstənin özündən asılıdır. Bax, bu barədə mən istərdim ki, siz məlumat verəsiniz ki, bizim tamaşaçılarımız bilsin ki, təzyiqə olan adamlar xüsusilə necə qidalanmalıdır və xüsusilə bu xörək duzundan kəskin şəkildə azalınması, yəni bunlar 2 qrama qədər gün ərzində, normal adam hələ 5 qram qəbul edirsə, bunların xörək duzunun miqdarı azalmalıdır. Hərəkətdə olmalıdırlar bunlar. Bu barədə qısaca olaraq xahiş edirəm, məlumat verəm. Çox sağ olun, vaxt otur, xatırlatdığınız üçün. Əlbəttə ki, bizim xəstəliklərimizin böyük bir əziyyəti mədə-bağırsaq sistemində baş verən pozunluqlarla əlaqədardır. Bioloji təbabətdə ilk önəm verdiyimiz istər nevropatoloqların, istər pediatrların, bütün ixtisas üzrə olan, bütün ixtisaslı həkimlər ilk növbədə birinci yeri mədə-bağırsaq sistemində olan pozunluqları qaydasına salmaq istəyir. Yəni, ümumiyyətlə, bioloji təbabət orqanları ayrı-ayrılıqda bölüb müalicə eləməyi bir mümkün hesab edəmək ki. Vahid bir bioloji sistem kimi. Əlbəttə, bunun böyük rəyini ayrı müalicə eləyim, ürəyini müalicə eləyim, gələn dəfə gələrsən gözünü müalicə eləyərəm. Sakratdan bir də misal sitat gətirmək istəyirəm. Sakrat elə zamanında demişdi ki, baş haqqında fikirləşmədən gözü, bütün orqanizm haqqında fikirləşmədən bənədi, ruh haqqında fikirləşmədən cismi müalicə eləmək mümkün deyil. Yəni, Sakrat biz dediyimizi neçə min illər bundan qabaq deyib, biz də onların dediklərini əməl edirik. Yəni, yaxşı xatırlatdınız o qida faktorunu. Əlbəttə ki, duz ilə bağırsaqdan sorulmurmu? Bu, duzun artıq miqdarda qəbul olunması elə qida faktoru deyilmi? Yəni, bizdən asılı olan faktor deyilmi? Biz su normasını, gündəlik su normasını, elə dəfələrlə siz önünüzdə xatırlatmışsınız ki, bu gündəlik hər kiloqram çəkiyə 30 milli suyun qəbul olunması, əsas hərəkətlər, adinamiyanı götürmək axı nə çətin şeydir ki? Yəni, xəstənin özündən asılıdır. Əlbəttə ki, xəstənin sağalmağı, bəli, biz həkim kimi bizim ağır xəstəmiz, ümumiyyətlə, hər bir xəstəmiz sağalanda bizim fərəhlənirik, sevinirik. Deyirik, nə yaxşı bir xəstəni sağalda bildik, hansısa bir ailəyə sevinç bəxş eləyə bildik. Amma xəstənin sağalması birinci onun özünə lazımdır. Əgər o istəmirsə, sabahsı gün daha ağır xəstəliklər tutsun. Bugündən o bizim xəbərdarlığımıza, bizim tövsiyələrimizə əməl eləməlidir. Bir transitor işemik həmlələr deyilən bir hal haqqında danışmaq istəyərdim. Bu insultlar, insulunu əlamətlə, xəstəlik kimi. Yəni, transitor işemik həmlələr adətən xəstələrə bir siqnal kimi, bir xəbərdarlıq kimi bildirir ki, hə, mən qararmışam, sabah gələcəm. Transitor işemik atakalar da, həmlələr də. O xəstələrə bir, o diagnostikanızı sonra səhvlər haqqında bir bazı danışacağım. Yəni, bir xəbərdarlıq edici bir siqnaldır. Xəbərdar edir ki, sən sakitləşmə, əksinə, işini gör. Transitor işemik həmləsiz dedikdə bu başa düşülür ki, tamaşaçılarımız biraz aydın olsun. Yəni, keçici beyin qan dövranı pozğunluğu olur. İstər bu aterosklerozun əlaqədarı olsun, istər yüksək qan təzyiqinin əlaqədarı olsun. Xəstədə bir neçə saatda, bir neçə deməli, gün ərzində bu olmur. Təxminən bir neçə saat, bir neçə dəqiqə ərzində xəstədə keçici beyin qan dövranı pozğunluğu əmələ gəlir. Yəni, nə ola bilər? Xəstənin ağzında əyrilik ola bilər, nitqində pozğunluq ola bilər, baş gicəllənmə ola bilər, hətta ani olaraq huşunu itirə bilər. Yəni, bu transitor işemik həmlələrdir. Bu, siz tamamilə doğru deyirsiniz ki, bu gələcəkdə insultun olma ehtimalıdır. Yəni, həmin xəstələrə çox ehtiyatlı olmalıdır. Bəzi hallarda həmin xəstələr sevinirlər. Deyir, nə yaxşı oldu, tez keçdi, getdi. Amma soruşursan, xəstə müraciət edir artıq insultuna, soruşanda, anamnez toxlayanda, deyir ki, mən 3 ay, 4 ay bundan qabaq doktorum, mənim qan təzyiqim var idi və mənim əlimdə zəiflik oldu, ağzımda bir balaca əyilmişdi və nitqim də pozulmuşdu. Allaha şükür ki, 10-15 dəqiqə keçdi, getdi. Və
Və soruşuram, siz həkimə müraciət etdiniz, deyir, həkimə müraciət etdim, həkim dedi, səndə heç bir şey yoxdur. Bu, tamamilə yanlış bir fikirdir. Həmin xəstədə dediyiniz işəmik insultun əlamətləri olub. Yəni, bu keçici beyin qan dövranı odur ki, kiçik bir trom, embol onun damarını tutub, o əlamətlər əmələ gəlir və biz bilirik ki, orqanizm özünün müdafiə sistemi var. Həmin o 25-30 dəqiqə keçən bu əlamətlər onunla əlaqədərdir ki, həmin mikrotrom orqanizm tərəfindən o lizis prosesinə məruz qalır. Yəni, özü əriyir orada. Amma trom böyük olanda, hər halda bu ərimir və artıq bir hesablaşmış olur. Ona görə xüsusilə siz düz qeyd etdiniz ki, bu çox təsadüf olur. Xəstələr belə hallarda həkimə mütləq müraciət etsinlər və qan təzyiqi olan dərmanları daim qəbul etsinlər. Bəli, sözünüzə qüvvət vahid otur. Yəni, bu insultların gecikdirilmə əlamətləri əsaslarından da biri, səbəblərindən də biri. Elə bu transitor kemik həmlələri həmişə xəstənin elə bilir ki, elə keçən dəfə kim olacaq? Yəni, deyir, hə, bu baş gözəlləmə tutması, keçən dəfə 5 dəqiqə uzandım, ya 1 saat yatdım, keçdi, getdi. Bu 1 saatda yatım, keçib gedir. Amma yatdı, biz əvvəldən bilmirik ki, bir tərəfi işləmir artıq. Bəli, bir əvvəldən bilmirik ki, bu transitor, bəli, kemik həmlə transitor olacaqdır. Onu post-factum deyə bilirik. Amma sonra bir də görürük ki, bu davamlı, başa çatmış insultlara çevrilir və bizim üçün böyük bir problemə çevrilir. Bilirsiniz, insult keçirən xəstə ola bilər yüngül keçirsin və bir neçə həftə müddətdə tam sağalsın. Bu kiçik insultlardır. Yəni, olur, tam sağalır xəstə. Bəli. Amma bir iş var ki, əgər bir xəstədə əgər insult olursa, onun təkrar olunma ehtimalı var. Daha ağır gəlmə ehtimalı. Və ikinci dəfə əgər təkrar olunursa, əlbəttə bu daha ağır bir formada olur və insultun vaxtında yardım göstərilməsinin çox böyük əhəmiyyəti var. Mən istərdim siz o barədə danışasınız ki, xəstədə insult olanda ilk yardım göstərmənin çox mühüm əhəmiyyəti var. Hətta burada hər dəqiqənin, hər saatin bir rolu var. Və əfsuslar olsun ki, bax, bu gün mən klinikada xəstə müraciət etdi. Deməli, evdə xəstə 2 gün insultuna qalıb, həkim növbədə olub, ya sahə həkimi olmayıb, 2 gün həmin xəstə nəzarətsiz qalıb orada. Və tip personalı, personal ona həkimsiz nə təyinat verə bilər? Və bunlar bunu bilməlidir ki, həmin xəstələrə vaxtında yardım göstərilməlidir. Özə düzgün yardım göstərilməlidir. Və mən istərdim siz o barədə bir məlumat verəsiniz ki, düzgün yardım göstərməsi nə dərəcədə əhəmiyyəti var? Çox yaxşı vurguladınız, Vahid doktor. Yəni, bugün Səhiyyə Nazirliyinin protokollarında da var ki, işemik insultlu xəstə 2 saat ərzində xəstəxanaya çatdırılmalıdır. Yəni, əslində, birinci 3 saat ərzində o effektiv yardımı göstərə bilirik. Yəni, nevroloqlar göstərə bilirlər. O 1 saat xəstəxana daxili vaxtlara gedir. Yəni, o işemik insultda ümumiyyətlə insult prosesində nə baş verir? Mərkəzdə infarkt zonası baş verir, kənarda bir yarım kölgə, penumbra deyilən bir sahə var. Nevroloqun əsas işi o yarım kölgə sahəsində qan dövranını bərpa eləyib, həmin o yarım kölgə sahəsini normal toxumaya çevirməkdir. O vaxt əldən keçdikdən sonra biz o işemik insultu bərpa, həmin prosesi bərpa eləyə bilmirik. Yəni, orada artıq nevronlar ölür, nekroz əmələ gəlir o sahədə. Terapevtik pəncərə o verilən vaxt bizim əlimizdən çıxmış olur. Yəni, o vaxtında çatdırılanda ikinci bir cəhəti bayaq vurguladınız, yəni arterial təzyiqi olan şəxslərdə işemik insult. Hə, burada ilk yardım bəzən, hə, təcili yardım bir qadası gəlir ya, və yaxud da qonumdan, qonşudan kimsə yaxınlaşır. Baxır, təzyiqi var, təzyiqi qəflətən yendirməyə çalışırlar. Deyirlər, hə, eşitmiş ki, təzyiq 128 dolar, ya 140-dan aşağı olar. Amma Səhiyyə Nazirinin protokollarında da var, bunu vurgulamaq istəyirəm. Yəni, 180-105 mm civə sütunundan insultu xəstədə 180-105 mm civə sütunundan yuxarı olmazsa təzyiqə endirməyə ehtiyac yoxdur. Yəni arterial təzyiq siz həmişə özünüz də vurğuluyursunuz ki, kompensator xarakterlidir. Bəli. Yəni o beyin toxumasını qorumaqdan ötürür. Sual verə bilərsiniz, yaş bu kompensasiyadırsa bu təzyiqi siz niyə endirmək istəyirsiniz? Digər hallarda da arterial təzyiq kompensator olaraq qalxır. Amma biz həmişə o təzyiqi ona görə yendirir ki, beyni, ürəyi qorumaq istəyirik. Amma bu haldakı bu təzyiqin qalxması beyni qorumaqdan ötürüdür. Biz orada təzyiqi niyə yendirək ya? Təbiət özü elə qurub ki, orqanim elə formalaşıb ki, bu özünü qorumaqdan ötürü bu halı yaradıbdır. Mirzə həkim, söhbətimizin bu yerinə qısa fasilə verək, sonra davam etdirərik. Kimin
2019-cu ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təsir edən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurd eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qanqrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Mirzə həkim, qısa fasilədən sonra mövzumuzu yenə davam edək. Xəstədə insult olur və işemik insultu xüsusilə insult olur. Xəstənin təzyiqi qalxır. Bu kompensator olaraq orqanizm tərəfindən qalxır ki, həmin işemik sayədə qidalanma yaxşılaşsın. Və bir qayda olaraq həmişə belə xəstələri təzyiqin ölçürlər, heç bir soruşmadan 160, 170, 180 isə çalışırlar ki, onu siz dediyiniz kimi aşağı salsınlar. Bu qətiyyən yol verilməz haldır. İkinci də həmin xəstənin bir növ reabilitasiya olunmasına, onun sağalmasına artıq burada şans qalmır. Və əgər o xəstə qalsa da artıq o əlil olur. Niyə görə? Çünki həmin o insult sahəsində qan təzyiqini saldıqları üçün qidalanma pozulur. Orqanizm reflektor olaraq özü qaldırır ki, ona qan təchizatını yaxşılaşdırsın. Biz nə edirik? Əksinə onun təzyiqini salırıq. Ona görə də birinci növbədə elə vaxt olur ki, həmin xəstələrə həkim gəlmir. Həkim bunları bilir. Tibb bacısı və yaxud da qonşudan bir nəfər çağırırlar, görürlər təzyiq qalxıb, düzsü dibazoldan, papaverindən vururlar, xəstəni neynirlər, qan təzyiqini salırlar. Bioloji təbabət klinikasında fərqləndirici cəhəti nədir məsələn bu müalicənin? İstər onların profilaktikasında olsun, istər onların müalicəsində olsun, istər onların reabilitasiyasında olsun. Siz dediniz, yəni ilk yardımın düzgün aparılması, bu çox önəmlidir. Biz ilk yardımı apardıq. Və sonraki mərhələdə müalicə prinsipi necə aparılmalıdır? Bildiyiniz kimi, bioloji təbabət, yenə də vurguladım, orqanizmə bir tam kimi baxır. Yəni, onu ayrı-ayrılıqda müalicə eləmək qeyri-mümkün hesab edir. Və orqanizmin özünün imkanlarını istənilən dava dərmanla təsirindən daha güclü hesab edir. Daha önəm veririk orqanizmin öz resurslarını. Və lal infarktlar, beynin lal infarktları deyilən bir hal var. Yəni, əvvəl biz bunu desək də, indi son vaxtlar artıq bu MRT müayinəsi, kompüter müayinəsi, tomografik müayinələr çıxandan sonra bir daha sübut edir ki, bəli, bu sırf orqanizmin özünün resursları hesabına o həmin proses baş veribdir. Yəni, lal infarkt nədir? Kompüter tomografiyada, MRT müayinəsində aşkar olunur insult, amma insult klinik əlamətlər yoxdur. Niyə yoxdur? Çünki məhv olmuş hüceyrələri, sinir hüceyrələr, digər sinir hüceyrələri onun funksiyasını öz üzərinə götürür. Bioloji təbabət, bax, həmin o hüceyrələri məcbur eləyir ki, orqanizm özünü məcbur eləyir ki, o hüceyrənin yerini tutsun. Bax, bu işini biz asan yoluna qoymağa çalışırıq, tənzimləməyə çalışırıq. Ora bir nizam verməyə çalışırıq. Yəni, onu biz necə verməliyik? İlk növbədə, yəni dedik ki, o bax xatırladığınız kimi dietadır. Ümumiyyətlə, bizim klinikada belə qəbul olunur ki, istənilən xəstəmizə dietoloqun mütləq baxışı keçirilir. Onun özünün xüsusi təyinatı var. İkinci, o drenaj proseduraları mütləq həyata keçirilir. Sonra bizdə geniş tətbiq olunan fizioterapevtik prosedurlar, xüsusə önəm verdiyim orada bioloji əksiyalarqa prinsipindən işləyən elektroneurostimulyasiya, kvantoterapiya metodlarının vaxtında tətbiqi. Yəni, o kvantoterapiyanın insulin xəstəliklərdə tətbiqi daha geniş effekt verir. Nəinki deyim ki, o xəstəlik təkcə o insultlarda deyil, mənə elə gəl, başqa xəstəliklərdə də kvantoterapiyadan istifadə olunur. Kvantoterapiyanın, deyim ki, 200-ə qədər xəstəliklərdə istifadə olunur. Onu xəstələnmək istəməyən, yəni qış qabağı immuniteti gücləndirmək istəyən şəxslərdə... Bu barədə məlumat azdır bizim tərəfimizdə. Bəli, qəbul eləyə bilərlər. Eləcə də onu komanda şəklində, futbol komandaları, idmançılar, istər zədələrinin tez sağalması üçün, istərsə də ümumiyyətlə meydançada, kortda, geniş, uzun daha çox qalmağına kömək edən bir prosedurdur. Biz həmin prosedurdan, deməli, kvantoterapiyanın daha çox bu məqsədindən ümumi simulyasiyon seanslarından istifadə edirik. Onda nə edirik? Bütün onurğa, böyrəklər, qaraciyər, mədə-bağırsaq sistemi və növbə ilə bud arteriyaları kvant terapiyasına məruz qalır və burada demək olar ki,
təsir eləmədiyimiz orqan qalmır. Həkim, söhbətimizin bu yerində klinikadan bir sujetə baxaq, sonra söhbətimizi davam etdirərik. İnsult xəstələrində fizioterapevtik prosedurların tətbiqi xəstənin tez bir zamanda yaxşılaşmasına və bərpasına gətirib çıxardır. Bildiyimiz kimi, beynin zədələnmiş nahiyəsində həm zədələnmiş nahiyəsi, həmin sahəyə orqan və müvafiq olaraq orqan və toxumaların funksiyasının pozunluğuna gətirib çıxardır. Bu, görmənin pisləşməsi, nitqin pisləşməsi, aşağı və yuxarı ətraf əzərlərinin zəifliyi, bir və ya iki tərəfli, hətta bir tərəfli və yaxud da iki tərəfli ətrafların parezi, koordinasiya hissinin zəifləməsi, yerişin pozulması və s. kimi hallara gətirib çıxardır. Bir şeyi qeyd etmək istərdim ki, əvvəlki dönəmlərdə daha çox belə bir fikir mövcud idi ki, insult xəstələrində xəstəni uzun müddətli yataq tərpənmədən yataq rejimi təyin edirdilər. Artıq bu fikir yanlışdır, yəni xəstənin nə qədər ilkin olaraq fizioterapevtik prosedurları, bərpa işləri başlasa, bu qədər xəstənin yəni tez bir zamanda yaxşılaşmasına səbəb olur. Buna görə də biz burada, yəni əsas məqsəd xəstəni yataq vəziyyətindən qaldırıb əvvəlki ayaq üstü vəziyyətinə gətirməkdir. Bunun üçün iki istiqamətdə iş aparırıq fizioterapiyada, elektroterapiya və reabilitasiya. Elektroterapiya dedikdə burada tətbiq elədiyimiz prosedurlardan maqnitoterapiya, lazer terapiya, limfadrenaj, elektromiyostimulyasiya, vimplate və s. kimi aparatları vurğulaya bilərik. Bu prosedurlardan yəni aldığımız nəticə, məsəl üçün maqnitoterapiya və lazer terapiya beynin zədələnmiş nahiyəsinin bərpasını aparır. Yəni, həmin nahiyədə qan dövranı yaxşılaşdırır, qanın mikrosirkulyasiyasını yaxşılaşdırır, iltihabı prosesi ödemi götürür, qanın limfa yollarının hərəkətini yəni sürətləndirir, bərpa edir. Limfadrenaj isə periferiyada, yəni ətraf əzərlərdə, ətraflarda olan qan və limfa hərəkətini sürətləndirir. Elektromiyostimulyasiya burada əzərlərin bildiyimiz kimi əzələ gücü itir. Əzələnin gücünü bərpa etmək üçün, itirmiş funksiyanı bərpa etmək üçün elektromiyostimulyasiyadan istifadə edirik. Və xəstəyə eyni zamanda vimplate proseduru təyin edilir. Vimplate nədir? Bu, çünki biz bildiyimiz kimi xəstə özü burada biz dediyimiz hərəkətlərin əksəriyyətini icra edə bilmir. Çünki əgər xəstə kəskin dövrdə gəlibsə, burada biz əvvəl passiv başlayacağıq. Xəstəyə birdən-birə yükləmə vermək olmaz. Çünki əzələ onsuz da zəifdir. Biraz da biz zəifləmiş əzələni geriyə gətirə bilərik. Bunun üçün vimplate deyilən bir prosedur var ki, xəstə müəyyən pozalarda, yəni hansı nahiyəni gücləndiririksə, həmin nahiyəyə uyğun biz xəstəyə pozisiyonu veririk və həmin əzələlərin gücləndirilməsi məşğul olur. Yəni, bu xəstə üçün böyük köməkdir. Burada ikinci məqsədimiz, yəni apardığımız iş reabilitasiyadır. Reabilitasiya itirilmiş funksiyanın bərpası deməkdir. Yəni, xəstədə biz bilirik ki, xəstəyə müəyyən etaplarda, xəstə bizə kəskin halda, yarım kəskin halda, insultdan sonraki dövrdə də yaxınlaşa bilər. Amma əsas tez bir zamanda əldə etdiyimiz nəticə xəstənin nə qədər tez prosedura başlasa, onda olur. Ona görə ki, xəstədə nə qədər hipertonus olan vəziyyətdə olur, yəni əzəllər gərginləşir. Bu zaman xəstədə kontraktura yaranmağa meyilli olur. Ona görə də xəstənin kontraktura yaranmaması üçün hətta reabilitasiyadan öncə evdə yataq vəziyyətinə diqqət edilməlidir. Yəni, bu ailənin üzərinə düşür bu iş. Yataq vəziyyətində xəstəni bir vəziyyətdə uzatmaq olmaz. Sonra, çünki xəstə müalicəyə gəldə biz artıq ayaqlar bükülü və ya uzanmış vəziyyətdə olması, qolların bükülü, əllərin yumruq vəziyyətində qalmasını görürük. Bunun üçün yataq vəziyyəti pozisiyonu tez-tez, hər iki saatdan bir dəyişilməlidir xəstənin vəziyyəti. Ovucun içinə yumşaq bir əşya, top və s. qoyula bilər. Boyun altına, dirsəklərə, ayaq altına balışların qoyulması məsləhətdir. Və ilk başladıqda xəstəni passiv hərəkətlərlə başlayırıq. Yəni, izometrik reabilitasiya deyirik biz buna. Xəstəyə birdən-birə aktiv hərəkət vermək olmaz. Passiv hərəkətlərlə başlayaraq xəstəni aktiv vəziyyətə gətiririk. Yəni, xəstəni tam ayaq üstünə qaldırana kimi. Buna görə də kontrakturaların yaranmaması üçün, yəni tez bir zamanda fizioterapiyanın başlanması məsləhətdir. Bir şeyi qeyd etməliyim ki, müalicəvi idman sadə hərəkətlərdən ibarət olan bir hərəkət toplusu deyildir. Burada mütləq mütəxəssis işlənməlidir. Çünki biz xəstəyə individual yanaşırıq. Yəni, xəstənin həmin anında
xəstənin vəziyyətini dəyərləndirib sonra yaxınlaşırıq. Əgər ola bilər ki, bəzən xəstələrdə biz gipertonus vəziyyətində gəlir xəstələr üçün, onda kontrakturanı götürmək üçün, əzələ tonusunu götürmək üçün, yəni reabilitoloqun, reabilitasiyanın, həkim fizioterapevtin yanaşması müxtəlif olur. Əzələ zəifliyində isə biz bir ayrı cür yanaşırıq. Buna görə də bir şeyi qeyd etmək lazımdır ki, yəni hər bir halda İnsult xəstələri səbir istəyən bir xəstədir. Yəni, həm həkimi üçün, həm ev ailə üzvləri üçün burada komanda şəklində işlənməlidir. Yəni, ailə üzvlərinin dəstəyi burada həkimə mütləq lazımdır. Çünki biz burada elədiyimiz, yəni həyata keçirdiyimiz müalicələr bəs eləmir. Xəstənin mütləq ev şəraitində də müalicəsi davam etdirilməlidir. Və bu elədiyimiz, biz burada mütəxəssis işləyir və evdə isə ailə üzvlərinə göstəriliş verir ki, xəstənin əvvəlki vəziyyətinə qayıtmaması üçün biz, çünki hər kurs arasında xəstənin vəziyyətindən asılı olaraq yenidən bir kurs təyin edirik, tam xəstənin bərpa olunduğu müddətə qədər. Ona görə də əgər biz növbəti kursda xəstənin geriyə qayıtmasını almaması üçün evdə mütləq həmin hərəkətlər həyata keçirilməlidir. Həkim, süjetə artıq baxdıq, indi söhbətimizi davam etdirək. Yaxşı, bu belə xəstələri adətən klinikada göndərirlər canlı qanın mikroskopik müayinəsi. Yəni, bu nə dərəcədə onlar üçün əhəmiyyətlidir, nə əhəmiyyət kəsb edir canlı qanın müayinəsində? Qanın canlı mikroskopiyası zamanı, əlbəttə ki, qan orada formalı elementlər məhv olmayıb. Yəni, digər mikroskopik müayinədən fərqli olaraq. Biz burada neytrofillərində, leykositlərində hərəkətini... Burada kəmiyyət yoxdur da, burada əsas keyfiyyətdir. Əsas keyfiyyətdir. Onun qanın forması nə cürdür? Eritrositlər sılacı varmı, üst üstə yığışmı, yapışıbmı, toxma arası sahə, bizi əsas maraqlandıran o toxma arası mühitdir. Nə vəziyyətdədir? Onun daha aydın canlı mənzərəsini verir. Yəni, bunun bir əhəmiyyəti də ondan ibarətdir ki, yəni bu 10-15 dəqiqə ərzində ümumiyyətlə xəstələrdə çox məlumat verir bizə, yəni həmin dediyiniz müayinə. Yəni burada oksidativ stresin olması, ağır metallarla zəhərlənmə, qanın reoloji xüsusiyyəti, fibrinin olması, xronik iltihabı proseslər və dediyim bayaq ki, o eritrositlər ki, bir-birinə yapışıran mikrosirkulyasiyanın pozulması orada çox gözəl görünür. Yəni eritrositlər bir-birinə yapışıb, ayrılmır, hansı ki onlar ayrılmalıdır. Və biz bilirik ki, bu orqanizm, hətta xəstə biz deyirik ki, sənin qidalanman düzgün deyil, sən ət yeməklərini, ağartı məhsullarını çox istifadə edirsən. Və ağartı məhsul deyən kimi xəstələr bizə inanmır. Deyir, ağartı mən yeməliyəm, çünki mən yaşlı adamam. Və onlar başa düşmür ki, bu ağartı da zülaldır. Və sizin yediyiniz o ağartı, o sizin bağırsağınızdan sorulub keçmir. Onlar birləşir, suda həll olmayan molekulaş formasında o orqanizm tərəfindən mənimsənilmir. Yəni, bu özü yəni məlumat verir ki, heyvan mənşəli zülalların qəbul olunması orada eritrositlərin yapışmasına və gələcəkdə həmin xəstələrdə mikrosirkulyasiyanın pozulması üçün şərait yaradır. Sonra orada qaraciyərin dediyiniz kimi yüklənməsi, böyrəklərin yüklənməsi, mədə bağırsaq sistemi. Görürsünüz nə qədər məlumat verir. Hətta orada xroniki iltihabı prosesinin olmasını bizə məlumat verir. Adətən bizdə iltihab prosesinin olmasını biz nə edirik? Qan analizini veririk. Əgər leykositlər roya qalxırsa, eritrositlərin çökmə sürəti, deyirik ki, temperaturası varsa, birazdan iltihab prosesi var. Ancaq ola bilər ki, reaktiv orqanizmdir. Onun immuniteti zəifdir. Nə onun hərarəti var, nə ola bilər ki, royası da qalxmır. Amma biz o müayinə zamanı, orada müayinə eləyəndə görürük ki, orada xroniki iltihab prosesləri var. Biz onda xəstəni axtarırıq. Xüsusilə ağır metallarla zəhərləmələr zamanı. Yəni, xüsusilə burada biz dişlərə çox əhəmiyyət veririk. Məsələn, əgər burada göstərir ki, burada xəstədə deməli, ağır metallarla yüklənmə var, biz axtarırıq ki, ağır metallar yüklənmə haradan əmələ gəlib. Yoxlayanda aşkar olur ki, bu onun dişlərindən panoram eləyir. Yəni, diş faktoruna bu saat çox böyük önəm verilir. Xüsusilə azı dişlərdə olan problem ürək damar sistemi xəstəlikləri üçün önəmlidir. Yəni, patologiya bilavasitə əlaqədardır. Hər bir dişin daxili orqanla əlaqəsi var. Yəni, bioloji təvabət klinikasında buna böyük əhəmiyyət verilir. Bunlar istər diaqnostikası baxımından, istər onun müalicəsi baxımından. Siz rehabilitasiyada fizioterapiyadan ümumiyyətlə deyiniz də, yəni orada... Fizioterapiyadan əlavə ümumiyyətlə burada rehabilitoloqlar var, yəni rehabilitasiya tədbirləri həyata keçirilir, ümumiyyətlə... Ümumiyyətlə, belə xəstələrin
diagnostikasında müəyyən çətinliklər də olur. Məsələn, elə vaxt olur ki, o demək deyil ki, xəstənin qan təzyiqi var, hər bir tərəfi zəiflədi, nitqi pozuldu, bu insult oldu. Yəni, başqa da xəstəliklər də ola bilər onlarda. Bəli. Yəni, onların diagnostikası üçün hansı müayinələrdən əsas geniş istifadə olunmalıdır? Ümumiyyətlə, insultların ilkin o sadə cəmaat üçün olan yəni diagnostikanda xalq kütləsi müəyyən qədər məlumatlar olmalıdır. Nəyə görə məlumatlar olmalıdır? Çünki təcil yardım briqadasını, vaxtında ixtisaslaşmış təcil yardım briqadasını çağırmaqdan ötürü. Yəni, siz bayaqlar bütün əlamətlər saydınız ki, əsas əlamətlər, fikir verilir ki, bu əlamətlərin birdən-birə qəflətən baş verməsi xüsusən diqqət cəlb eləyir. Yəni, burada əl, üz, nit qaydası deyilən bir qayda var. Yəni, sifət əyilir, dili danışa bilmir və əllərini qaldırında birini ya qaldıra bilir, ya qaldıra bilmir, ikisini də simetrik qaldıra bilmir. Bu ilkindir. Yəni, bu ilkin əlamətlər gördükdə o təcil yardım, ixtisaslaşmış təcil yardım briqadası çağırılır. Stasionlarda isə bizim neyrovizualizasiya metodlarından ilkin olaraq ümumiyyətlə damarların Doppler, əgər ilkin transitor kemik həmlələrdir, arterial hipertenziyadır, damarların Doppler müayinəsi ilk növbədə həyata keçirilməlidir. Sonra kəskin hallarda əlbəttə ki, kompüter tomografiya qısa müddətdə nəticə cavab verdiyinə görə ilk vaxtda kompüter tomografi müayinə aparılır. Amma ümumiyyətlə MRT müayinəsi, kəllənin yəni, elə vaxt olur, düzdür, kompüter müayinəsi damar xəstəliklərində, yəni ocaq böyük olduqda kompüter müayinəsindən eləyirlər, amma elə vaxt olur ki, biz görürük ki, xəstələrdə kiçik ocaqlar olur, yəni kiçik, xırda ocaqlar olanda, hətta 1 santimetrdən kiçik olanda kompüter müayinəsi bizə dəqiq məlumat verə bilmir. O, belə tərzdə ümumiyyətlə, MRT müayinəsindən, angiografik müayinələrdən istifadə eləyirlər. Bəli, MRT müayinəsi daha dəqiq nəticələr verir. Yalnız mən o kəskin hallar üçün deyirəm, insultda şübhəli xəstədir, yəni trombolizis həyata keçiriləcək, keçirilməyəcək bunun İndi, müayinəsi üçün. Bioloji təbabətdə belədir ki, bildiyimiz kimi, xəstə insultuna gəlirsə, biz onu müayinə edirik, aydındır, insult oldu, bu MRT müayinəsindən də keçib, hər şey aydındır. Müalicə prinsipində təkcə biz onun qan təzyiqini salmaq və reabilitasiyası, yəni onu fizioterapiyaya göndərməklə kifayətlənmirik, mənə elə gəlir ki. Yəni, burada əgər mübadilə pozğunluğu varsa, burada hiperkolesterinemiya varsa, yəni burada xüsusilə fikir vermək lazımdır lipid spektrinə. Yəni, çox vaxt görürsən, xəstələr müayinə zamanı elə xolesterini yoxlayırlar. Bunun yüksək oldu, bir həyəcan qopur ki, mənim xolesterinim yüksəkdir. Amma əslində xolesterinin yüksək olması, bayaq biz qeyd etdik, bu ateroskleroz üçün xarakteri xüsusiyyət deyil. Yəni, ateroskleroz üçün əsas xüsusiyyət xolesterin fosfolipid nisbətinin dəyişməsi və beta lipoproteinlərin artmasıdır. Əsas budur. Yəni, biz əgər bu xəstədə bunları görürüksə, həmin bioloji təbabət klinikasında, bioloji tənzimləyici terapiya ilə ümumiyyətlə bütün bu nə problemli var varsa xəstədə biz onu müalicə edirik. Yəni, burada biz xəstəliyi yox, xəstəni burada müalicə edirik. Əgər orada disbakterioz varsa, asidozu varsa, yəni asidoz dedikdə turşuluq, turşu qələbin vaziyyətinin dəyişməsi, pH varsa. Biz baxmayaraq, xəstədə tutaq reabilitasiya gedəcək, birinci növbədə nə etməlidir? Dezintoksikasiya aparılmalıdır, xəstədə drenaj aparılmalıdır, asidoz götürülməlidir, yəni mühit qələbləşdirilməlidir. Mühit qələbləşməsə, bu xəstələrdə yaxşılaşma olası deyil. Ona görə belə xəstələrdə bioloji təbabət klinikasında tam mənası ilə hər tərəfli xəstə bütün orqanları, sistemlərə təsir göstərməklə biz onların fəaliyyətini bərpa etmiş oluruq. Bu necə bərpa olur? Dediyim kimi, orqanizmə müdafiə sisteminə biz təsir göstəririk. Mirzə həkim, söhbətimizin bu yerinə qısa fasilə verir, sonra davam etdirərik. Dekabrın 5-dən etibarən 3 həftə ərzində Bioloji Təbabət Klinikasının Göyçay filialında Bioloji Təbabət Klinikasının kursları keçiriləcək. Ətraf rayonlardan olan həkimlər də bu kurslarda ödənişsiz iştirak edə bilər. Bundan əlavə qeyd edək ki, hər həftənin çərşənbə və şənbə günləri Bioloji Təbabət Klinikasının Bakıdan olan həkim heyəti klinikanın Göyçay filialında regionun yerli sakinlərini qəbul edir. Mirzə həkim, qısa fasilədən sonra mövzumuzu yenə davam edək. Bəzi xəstələr bioloji təbabət dedikdə, onlar elə başa düşür ki,
Biz müəyyən otlardan, dəmləmələrdən, bioloji əlavələr ki var, onları başa düşürlər bəziləri. Amma əslində elə deyil və siz bilir və tamaşaçılarımız da çoxu bilir ki, dünyanın 60-dan çox inkişaf etmiş dövləti bioloji təbabət klinikasında, yəni bioloji tənzimləyici terapiyanı qəbul edib və ondan istifadə edir. Və elə dövlətlər var ki, məsələn, İsveçrədə xəstəxana sırf bioloji tənzimləyici terapiyadan istifadə edir. Yəni, bu müalicəni qəbul ediblər, bu müalicə çox effektlidir və bu müalicə zərər vurmadan aparılan müalicədir. Ümumiyyətlə, Azərbaycanda bioloji təbabət klinikası 2006-cı ildən fəaliyyət göstərir. Bu klinikada, deməli, bu müddət ərzində demək olar ki, çox məşhur professorlar, bu sahə üzrə ixtisaslı professorlar klinikaya dəvət olunub. Deməli, dəfələrlə Almaniyadan, Kolumbiyadan, Belgiyadan, İtaliyadan, Rusiyadan, İsveçrədən və həmin alimlər bizim həkimlərdən əlavə Respublikanın həkimlərinə də mühazirələr oxuyublar, seminarlar keçiriblər və xəstələri birlikdə qəbul edib müzakirələr aparıblar. Çox yaxşı cəhət ondan ibarətdir ki, bu bioloji təbabət klinikası təkcə xəstələrin qəbulu, müalicəsi ilə deyil, onun rəhbərliyi kadrların hazırlanmasına da böyük önəm verir və ödənişsiz olaraq deməli, Respublikanın müxtəlif rayon və şəhərlərindən həmin həkimlər bizim klinikada bu mühazirələrdə, seminarlarda iştirak ediblər, öyrəniblər və onlar baxmayaraq akademik təbabəti bilirlər, dövlət müəssisələrində işləyirlər. Yəni, bu onlar üçün çox bir önəmli üstün cəhətdir ki, akademik təbabətlə yanaşı, onlar bioloji təbabəti də öyrəniblər. Yəni, bunu tətbiq etməklə onlar demək olar ki, öz biliklərini inkişaf etdiriblər və aydın məsələdir ki, bir çox xəstəliklərin müalicəsi ancaq bioloji tənzimləyici terapi ilə həyata keçirilir. Yəni, bu üstün cəhəti bundan ibarətdir. Bir də, deməli, qeyd etmək istərdim ki, təkcə bioloji təbabət klinikası Bakı şəhərində yox, Göyçayda və Sumqayı şəhərində də onun filalları fəaliyyət göstərir. Eyni ilə orada da yüksək ixtisaslı həkimlər və maddi texniki bazası da yüksək səviyyədə həmin filallar təmin olunub və bütün müayinələr və müalicələr orada da aparılır. Doktor, biz istərdik, siz deyəsiniz, ümumiyyətlə bunları danışdınız və bu müəyyən gemosinətriyadır, nevral terapiyadır, bu xəstəlikləri də müalicəsində həmin müalicə üsullarını istifadə edirlər. O barədə qısaca olaraq ümumiyyətlə, danışaq. Bioloji tənzimləyici terapiyada elə insultların xəstəliklər üçün kifayət qədər arsenalında kifayət qədər yaxşı təsir edən dərman preparatları vardır. Bir də bu dərman preparatlarının xüsusi yollarla yeridilməsi bizim müalicənin effektini daha çox artırır. Yəni, dərmanların akupunktur nöqtələrə vurulması, gomesinatriya və nevral terapiya, o müəyyən o impulsların keçirilməsində maneçilik törədən hissələrin aradan götürülməsi, eləcə acizə navokainlə nöqtələrə vurulmaqla, eləcə də biopunktura, dərmanların müalicə xəstəliyi olan zona, daha yaxın zonaya vurulması bizim müalicənin effektini 1-5 artırır. Eləcə də allopatik təbabətlə məşğul olan həkimlər üçün də demək istəyirəm ki, bəzən, indi biz allopatik təbabətdən gəlmişik əlbəttə ki bura, bəzən bizim dərman tətbiq eləməyə imkanımız çatmır ki, yəni xəstənin əks göstərişi olduğuna görə. Tutaq ki, mədəsində hansısa proses var, bu dərmanı istifadə edə bilmirik, başqa bir xəstəlik var, bu dərman. O hallar üçün də seçim preparat kimi bioloji təbabətdə kifayət qədərdir. Yəni, dediniz ki, o preparatların yəni, bu müalicə üçün istifadə edirlər. Yəni, burada bizdə belədir, ümumiyyətlə, xəstələrdə bu dərman preparatlarının varanda olan heç bir allergiyası olmur. Yəni, o dərman preparatların konsentrasiyası çox güclü olduğu üçün insan orqanizmasına uyğun şəkildə o təmin olunub. Yəni, o doza çox kiçik olduğu üçün onlarda allergiya və mənfi təsir olmur. İkinci də, hətta hamilə qadınlara da belə. Yəni, hamiləliyin ilk həftəsindən belə, əgər ehtiyac olan hallarda, onlarda somatik bir xəstəlik varsa, qan təzyiqi varsa, şəkəri varsa, həmin xəstələri də bu dərman preparatlarından istifadə eləmək olur. Yəni, dölə onun heç bir toksiki təsiri yoxdur. Bax, akademik təbabətdən fərqli olaraq bu dərman preparatlarının yəni, geniş istifadə etmək olar. Bir üstün cəhəti də bunların ondan ibarətdir ki, bunları birlikdə tətbiq etdikdə, yəni, elə dərman preparatları var ki, məsələn, xəstə asmatik xəstədir və yaxud da hormondan asılı bir xəstədir. Yəni,
o dərmanlarla birlikdə bioloji tənzimləyici terapiyə tətbiq olan dərman preparatlarının birlikdə tətbiq olunması kimyəvi dərman preparatlarının mənfi təsirini aradan götürür. Bax, üstün cəhətləri biri də ondan ibarətdir. İkinci də bu dərman preparatlarını onların farmakoloji təsir dairəsi çox genişdir. Yəni bu bioloji tənzimləyici terapiyada istifadə olunan dərman preparatları elmə əsaslanır. Özünün farmakologiyası, farmakoterapiyası olan bir elmdir və bu preparatlardır. Həmin dərman preparatlarını biz istifadə etdikdə bir neçəsini bir yerdə qarışdırıb vurduqda onların farmakoloji təsir dairəsi genişlənir. Və üstün cəhətlərin də biri ondan ibarətdir. Yəni bu preparat tutaq ki, bir preparatın antihipoksik, antianemik, spazmolitik, hemodinamik, venotonik, biotonik, gözə nə qədər təsir mexanizmləri. Bunları birlikdə tətbiq etdikdə orqanizm bütün orqan və sistemlərinə təsir göstərir. Bu ona görə də üstün cəhətlərinin biri ondan ibarətdir ki, bu dərman preparatları əvəz olunmaz müalicə üsuludur. Sözümüzə yəni bunlardan bütün dünyada inkişaf etmiş dövlətlər geniş istifadə edirlər. Sözünüzə qüvvət vahid doktor. Yəni bir şey də xatırlamaq istəyirəm ki, yəni bu bioloji tənzimləyici terapiyanın preparatlarını istifadə etdikdə allopatik təbabətdən istifadə etdiyimiz dərmanların dozasını da kifayət qədər aşağı sala bilirik. Adi ilə arterial hipertenziyanın müalicəsində. Bəli, görürsən, qat-qat dozalar artıra-artıra gedirlər. Amma yanaşı bioloji təbabəti qoşan kimi o dərmanlar ya həmin dozada saxlasan, bəlkə də aşağı salır. Doğru. Hətta həmin dozada saxlamırsan, salırsan aşağı. Məsələn, xəstə var, şəkərli xəstədir. Böyük dozada insulin qəbul edir və yaxud da bir neçə dərman preparatlarını birlikdə qəbul edirsə, bizim müalicəni tətbiq edəndən sonra həm qan təzyiqi əleyhinə dərman preparatları, həm də şəkər əleyhinə istifadə edilən dərman preparatlarını demək olar ki, yarı dozada azaldırlar. Yəni bu da çox önəmlidir. Əlbəttə. Çünki o dərman preparatları kimyəvi dərman preparatlarıdır. Və biz bilirik ki, kimyəvi dərman preparatlarının uzun müddət qəbul olunması qaraciyərə, böyrəklərə, qan yaradıcı orqanlara, xüsusilə mədə bağırsaq sisteminə çox mənfi təsir göstərir. Onların mikroflorasını pozulur. Yəni bu çox önəmlidir ki, bu bioloji tənzimləyici terapiyanın dərmanlarının uzun müddət qəbul olunmasını heç bir fəsadı yoxdur və heç bir mənfi təsiri də yoxdur. Həm də bu preparatları kurs şəklində qəbul edildikdən sonra o allopatik təbabətdə istifadə olunan dərman tutaq ki, bütün ömrü boyu istifadə olunursa, onun gör nə qədər maddi cəhətdən xeyir olur. Onun dozası bu qədər azaldılırsa, elə maddi cəhətdən də xeyirdir xəstələr çünki. Yəni bu bahalı görünməsin əslində bizim müalicə. Əslində ən ucuz müalicə elə bioloji tənzimləyici terapiyanın müalicəsidir. Antivirus verilişinə gəldiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Hörmətli tamaşaçılar, bugünkü mövzumuz beyin qan dövran sistemi xəstəlikləri idi. Qonağımız bioloji təbabət klinikasının həkim nevroloqu Mirzə Qaraşov idi. Güman edirəm ki, bugünkü mövzudan siz faydalandınız. Sizin üçün müəyyən maraqlı məsələlər aydınlaşdı. Bugün sizinlə bioloji təbabət klinikası idi. Bioloji təbabət klinikasında fəaliyyət göstərən genetik laboratoriya şöbəsi, insanın bioloji və fizioloji quruluşunun, yaddaşı və daşıyıcısı olan genlərin öyrənilməsi, tədqiqi, analizi və təyini ilə məşğuldur. Dünya genetik elmində tanınmış alim, Türkiyənin Ege Universitetinin professoru Afiq Bərdəli və onun peşəkar tibbi heyəti Azərbaycana genetik diaqnozun və müalicənin yeni üsullarını gətirib. Nefrotik sindrom, revmatizm və səbəbsiz qızdırma genlərini kəşf eləyən, Bərdəli genini patentləşdirən həmyerlimiz professor Afiq Bərdəli və onun Türkiyədən gələn tibbi heyəti Azərbaycanda ilk dəfə olaraq DNT sekans cihazının köməyi ilə bioloji təbabət klinikasında insanın genetik taleyini təyin eləyir. Bu cihazın vasitəsilə doğumdan əvvəl və sonrakı 6000 xəstəliyin genetik diaqnozu müəyyən edilir. Sağlamlığın və xəstəliklərin sirri insanın genetik məlumat bazası onun 30000 ədəd genlərindədir. Genetik sirrinizin və bioloji taleyinizin yaddaş tarixçəsi bioloji təbabət klinikasında.